Xocalı soyqırımının 30-cu il dönümü ilə əlaqədar Gədəbəy rayonunun Zəhmət kənd tam orta məktəbində anım mərasimi keçirilib. Duman, yağılar gəlirdi, gözləri qanlı. O gəlin Mərasimdə çıxış edən şagirdlər bütün gəncləri qan yaddaşımızı unutmamağa çağırıb və bildiriblər ki, biz heç zaman tarix boyu xalqımızın başına gələn faciələri unutmamalıyıq. Bugün Xocalı faciəsinin 30 illik anım gününü qeyd edirik. Məktəbimiz və onların şagirdləri ilə bir yerdə belə bir tədbir hazırladıq. Biz mənfur qonşularımızın bizə qarşı etdiyi bu əməlləri heç bir zaman unutmamalıyıq. Nəinki 26 fevral, hətta 20 yanvarı belə unutmamalıyıq. Çünki bunlar bizim tariximizə qanlı hərflərlə yazılmış soyqırımlardır. Xocalı faciəsinin 30 illiyi ilə bağlı təşkil edilən mərasimdə çıxış edən müəllimlər isə bu cür tədbirlərin məktəblərdə təşkil edilməsinin vacibliyini diqqətə çatdıraraq qeyd ediblər ki, gənc nəsil keçmiş tarixdə xalqımızın başına gətirilən faciələri unutmamalıdır. Şagirdlər qan yaddaşımızı dərindən dərk etməli və gələcək nəsillərə çatdırmalıdırlar. Bu cür tədbirlər məktəbimizdə mütəmadi olaraq həmişə keçirilir və məqsədimiz odur ki, xalqımızın başına gətirilən bu faciələr hamısı şagirdlərin yaddaşında möhkəmlənsin, şagirdlər tanısın bizim mənfur düşmənimizi və şagirdlər bu səvkidə vətənpərvər bir ruhda böyüsünlər. Əvvəlki illərdən fərqli olaraq biz bu il Xocalı faciəsinin il dönümünü məğlub xalq kimi yox, artıq qalib xalq kimi qeyd edirik. Sonda məktəblilər 44 günlük vətən müharibəsində əldə edilən zəfərdən danışıb və qalib xalqın nümayəndələri kimi qürur duyduqlarını söyləyiblər. Mirqəmər Məsimova, Kəmran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Gədəbəy.